Ukraynanın Daxili İşlər Naziri helikopterin qəzaya uğraması nəticəsində həlak olub. Kiyev vilayətinin Bravar şəhərində helikopterin qəzaya uğraması nəticəsində Ukrayna Daxili İşlər Nazirliyinin rəhbərliyi Nazir Denis Manastırski və onun muavini Yevgeni Yenin həlak olub. Bu barədə ölkə polisinin rəhbəri Igor Klimenko öz Facebook səhifəsində bildirib. Məlumata görə qəzada ölənlərin sayı 3 uşaq olmaqla 18 nəfərdir. Helikopter Bravarda yaşayış binası və uşaq bağçası yaxınlığında qəzaya uğrayıb. Nəticədə partlayış baş verib və yanğın başlayıb. Bağçadan uşaqlar və müəllimlər təxliyə edilib. Ukraynanın Dnepr şəhərində Rusiya raketinin yaşayış binasına düşdüyü yerdə 69 saat davam edən axtarış əməliyyatı başa çatıb. Raket hücumu nəticəsində binanın 45 sakini həlak olub, 79 nəfər yaralanıb. Şəhər merinin sözlərinə görə 25-ə yaxın sakinin taleyi məlum deyil. Ukrayna Daxili İşlər Nazirliyi bildirib ki, faciə yerindən 9000 tondan çox bina qalıqları çıxarılıb. BMT'de Təhlükəsizlik Şurasında vetodan istifadə ilə bağlı müzakirələr keçiriləcək. Bunu BMT Baş Assambleyasının 77-ci sessiyasının sədri Saba Kyoroshi bəyan edib. Vetodan istifadə ilə bağlı yeni gündəm maddəsi üzrə apreldə müzakirələrin aparılacağını deyən Kyoroshi Baş Assambleyada sülh, davamlılıq və hesabatlılığı təmin edə biləcək həllər tapmaq üçün yeni mandatdan necə istifadə etmək barədə praktiki ideyaların təklif edilməsini istəyib. 2022-ci ilin aprelində qəbul edilən qətnaməyə əsasən, hər hansı daimi üzv dövlət Təhlükəsizlik Şurasında veto hüququndan istifadə etdikdə BMT Baş Assambleyasının iclası çağırılacaq. Baş Assambleya 10 gün ərzində toplaşmalıdır. İspaniyanın Pinares kəndində ənənəvi Las Luminarias bayramı keçirilib. Tarixi 18-ci əsrə dayanan xristiyan inancı ilə heyvanların qoruyucusu kimi qəbul edilən bayram hər il yanvarın 17-sində qeyd edilir. Belə ki, kilisədəki ritualdan sonra keşiş tərəfindən xeyirdua verilən atlar daha sonra kəndin müxtəlif yerlərində yandırılan tonqalların üstündən tullanırlar. İnanca görə, tonqaldan çıxan tüstü atları şər ruhlardan təmizləyir və onların növbəti bir ilə qədər sağlam qalmasını təmin edir. Türkiyənin Kocaeli vilayətində isə atların toy mərasimi keçirilib. Əvvəlcə ənənəyə uyğun olaraq dişi at üçün xına gecəsi təşkil edilib. Xınadan sonra keçirilən atların toy mərasimində bir qrup insan onlarla birlikdə rəqs edib, hətta yallı gediblər. Kocaeli'nin Darıca rayonunda atçılıq klublarından birində baş tutan toy mərasimi minlərlə sosial şəbəkə istifadəçilərinin də marağına səbəb olub. Klubun dişi atlarından olan Rapunzel və erkək atı Miltəkin ilə evləndirilib. Zurna Balabanın sədaları altında baş tutan toyda iki at öz həyatlarını birləşdiriblər. Toyda Rapunzel'in başına gəlin fatası, Miltəkinə isə qalstuk taxılıb.